Azərbaycan Prezidenti İlham Əliyev fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün 4 saatdan çox davam edən mətbuat konferansı keçirib. Dövlət başçısı mətbuat konferansında 35 media qurumunun 50-yədək sualını cavablandırıb. Prezident Azərbaycanın ortaya qoyduğu nümunənin dünyanın digər nöqtələrində dondurulmuş münaqişələrin həlli barədə formalaşan stereotipləri pozması, dünya mediasının Azərbaycana olan münasibəti, Dağlıq Qarabağda monitorik prosesi barədə suallara cavab verib. Salam, cənab prezident, uzun illərdəki Azərbaycan dünya ictimaiyyətinin diqqətini ərazisinin işğal olunmasına və maddi mənəvi irsinin talan olunmasına yönəltmək istəyib. Amma rəsmi Bakı dəfələrlə beynəlxalq qurumlara çağırışlar edib ki, o qurumlar münaqişənin həlli üçün təsirli addımlar atsınlar. Amma biz hamımız şahid olduq necə bir laqeydlik və ikili standartlar hökm sürür və sonunda Azərbaycan öz gücü hesabına ərazi bütövlüyünü bərpa etdi. Necə düşünürsünüz? Azərbaycanın ortaya qoyduğu nümunə dünyanın digər nöqtələrində dondurulmuş münaqişələrin həlli barədə formalaşan stereotipləri pozubmu? Hesab edirəm ki, böyük dərəcədə pozub və biz yeni reallıq yaratmışıq. Çünki dondurulmuş münaqişələr dünyanın bir çox yerlərində var. Təkcə postsovet məkanında yox. Və bu münaqişələrə əgər nəzər salsaq, onların mənşəyini və indiki vəziyyətini təhlil etsək, görərik ki, artıq o ölkələrin vətəndaşları da müəyyən dərəcədə və beynəlxalq ictimaiyyət elə bil ki, bu vəziyyətlə barışıb, razılaşıb, yaxud da ki, bunu alternativsiz bir variant kimi qəbul edir. Müəyyən dərəcədə burada məntiq var, çünki uzun illər davam edən nə hərb, nə sülh vəziyyəti, dondurulmuş münaqişələr istər-istəməz belə fikirlərin yaranmasına gətirib çıxarır. Bu bir. İkincisi, burada bu stereotiplərin qırılması üçün bir neçə amil lazımdır. Əgər bu amillər onların vəhdədi varsa, deməli, bu stereotiplər qırılacaq. Birincisi, güclü siyasi iradə olmalıdır. Liderlərin güclü siyasi iradəsi və istənilən təzyiqə davam gətirmə qabiliyyəti. Bu hesab edirəm ki, birinci dərəcəli məsələdir. Çünki öz təcrübəmə istinad etsəm, deyərəm ki, 17 il ərzində müxtəlif dövrlərdə mənə təzyiq cəhdləri gəx artırdı, gəx səngiyirdi, amma hər zaman var idi, hər zaman. Bax, mən bu barədə də demişəm ki, reallıq var və siz gərək reallıqla barışasınız. İndi sizə indi nə təklif olunur bununla da kifayətlənin, qalan torpaqlar qalsın, Ermənistan deməli, razı döyür, orada referendum keçirilməlidir, səs vermə keçirilməlidir və s. İndi ictimaiyyət bunu bilir. Və bizim münaqişənin deməli, vasitəçiləri dünyanın aparıcı ölkələri idi, ya da ki, ölkələridir, kim necə istəyir, elə də qəbul etsin. Təhlükəsizlik Şurasının daimi üzvləri. Və bu ölkələrə yox demək, onların iradəsindən kənarda addımlar atmaq, əlbəttə ki, o qədər də asan məsələ deyildi. Ona görə güclü siyasi iradə varsa, bu bir. İkincisi, xalqın deməli, mövqeyindən çox şey asılır. Əgər xalq bu vəziyyətə razılaşıbsa, barışıbsa, onda bu münaqişə dondurulmuş qalacaq. Azərbaycan xalqı heç və bu vəziyyətlə barışmıyor. Və mən hər zaman Azərbaycan xalqına müraciət edərək deyirdim ki, biz heç və bununla barışmayacaq. Bəziləri fikirləşirdi ki, nə üçün İlham Əliyev harada gəldi, Qarabağ məsələsini qaldırır. Heç bu mövzuya aidiyyəti olmayan beynəlxalq tədbirlərdə də hər dəfə qaldırırdım.
Belki eyni sözleri 1000 defa deyirdim ki o adamların beynine girsin. Bir. İkincisi, bu heç vaxt burada daxildə unudulmasın. Heç vaxt. Heç vaxt həm məcburi köçkünlərdə belə bir ümitsizlik yaranmasın, eyni zamanda cəmiyyətdə heç vaxt bu mövzu unudulmasın və bu mövzunu gündəlikdə saxlamaq hesab edirəm ki, vacib məsələdən biridir. Xüsusilə nəzərə alsaq ki, hər şeyimin indi olduğu kimi deyirəm, real vəziyyət onu göstərirdi ki, bu məsələni hərbi yolla həll etmək çox baxa başa gələr bizə. Hətta bütün imkanlarımız olsa belə, bunun necə deyirlər, hesabı çox ağrılı ola bilər. Üçüncüsü, əlbəttə ki, güclü ordu olmalıdır. Bu olmasa, heç bir münaqişə həll oluna bilməz. Və sən haqlı olmalısan. Bizdə bütün ilkin deməli amillər var idi. Biz haqlıydıq. Tarix baxımından, bu bizim torpağımızdır. Beynəlxalq hüquq baxımından, beynəlxalq təşkilatların qətnamələri baxımından bütün bu məsələlər bizim mövqeyimizi gücləndirirdi. Amma nə üçün biz bu torpaqları vaxtı ilə 90-cı illərin əvvəllərində itirdik? Çünki idarə etmə yox idi, ordu yox idi və burada Bakıda 92-ci ildə minlərlə adam mitinglərə çıxırdı, amma orada mövqələr boş qalırdı. Və vətəndaş müharibəsini, o xalq cəbhəsi başlayıb, Azərbaycan əskərlərini əsir götürüb, o vaxtda bizim torpaqlarımız işğal altına düşürdü. Hakimiyyət uğrunda mübarizə gedirdi. Yəni, milli vəhdət, vahid ideya uğrunda o vaxt biz birləşə bilməmişik. İndi isə biz birləşmişik. Bir də ki, nəsil yetişməliydi. Bax, mən bu barədə artıq bir neçə dəfə demişəm. Qarabağı azad edənlərin arasında ən böyük rol oynayan, bax, son 17 il ərzində yetişmiş bizim insanlarımızdır. Yaşlı nəslin əlbəttə ki, böyük əməyi var, təcrübəsi və bilikləri. Amma döyüşə gedən, öz sinəsini atəş altına qoyan, bax, 17 il ərzində vətənpərvəri ruhunda tərbiyə almış bizim övladlarımızdır. Hansılar ki, öz canından keçib vətən uğrunda. Bu amillər olan zaman istənilən münaqişə həll oluna bilər. Və digər amillər təbii ki, var. İqtisadi inkişaf və s. Amma əgər bu amillər yoxdursa, heç bir münaqişənin, dondurulmuş münaqişənin həlli mümkün deyil. Biz yeni reallıq yaratdıq və indi hər kəs bu reallıqla barışmalıdır, hesablaşmalıdır və bizim üçün yeni dövr başlayır və post-müharibə dövrü bir çox ölkələr üçün də çətin dövr olub. Amma artıq müharibədən sonra bir neçə ay keçir və biz görürük ki, post-müharibə dövrü də bizdə çox rahat keçir. Bu da çox böyük cəmiyyətimizin üstünlüyüdür, xalqımızın böyüklüyüdür. Və bugün məhz bu ideyalar uğrunda biz yenidən birləşirik. Yeni ideyalar uğrunda Qarabağı necə bərpa edək, köçkünləri, keçmiş köçkünləri necə o torpaqlara qaytaraq və elə bir qüdrətli bundan sonra dövlət yaradaq ki, heç kim, heç kim, heç vaxt bizə qarşı heç bir təhribat törədə bilməsin. Aynur Tattersall, Türkiyə və Böyük Britaniya freelancer. Thank you. Aynur Tattersall. Təşəkkür edirəm. Aynur Tattersall, Londonda fəaliyyət göstərən jurnalist. So much for inviting us and talking to us. I don't know but I can maybe tell you now that you Cənab Prezident, dəvət etdiyiniz və bizimlə söhbət üçün çox təşəkkür edirik. Bilmirəm, amma deyəsən siz mətbuat konfransının müddətinə görə dünya rekordunu yenilədiniz. 25 ildir ki, jurnalist kimi fəaliyyət göstərirəm və çoxlu mətbuat konfranslarında iştirak etmişəm. Amma 4 dildə və bu qədər uzun müddət davam edən mətbuat konfransı keçirən prezident görməmişəm. Ona görə bu münasibətlə sizi təbrik edirəm. Dünən Nazirlər Kabinetinin üzvləri və nazirlər bizi
bizi çok güzel kabul etti ve bizimle ünsiyyatta oldular. Bu bizde hoş təsirat yarattı. Bize detallı məlumatlar verildi. Həmçinin Xocalıda həyatını itirənləri bir daha yad edirəm. Düşünürəm ki, çox suallara cavab verildi. Mənim sualım isə budur ki, dünya mediasının Azərbaycanla mövqeyini necə qiymətləndirirsiniz? Dünya jurnalistlərindən mesajınız nədir və gələcəkdə siz öz hisslərinizin və Azərbaycan reallığının dünya mediasında əks olunması üçün nə cür fəaliyyət göstərməyi planlaşdırırsınız? Təşəkkür edirəm. Express your feelings and Azerbaijan issues towards the world media. Thank you. Thank you very much. Çox təşəkkür edirəm. Yəqin siz indi təəccübləneceksiniz, amma mən sonuncu dəfə nə vaxt mətbuat konferansı keçirmişəm, bunu xatırlamıram. Bilirəm ki, bəzi jurnalistlər, həmçinin yerli jurnalistlər də bəzən narazılıq edirlər ki, niyə Prezident Əliyev müsahibə verməyə həvəsli deyil, niyə mətbuat konferansı keçirmir. Mən onların bu narazılıqlarını eşitmişəm, amma düşünmüşəm ki, sən nəyisə lazım olanda etməlisən, nəyisə çatdırmaq istəyəndə və sənə qulaq asmaq istəyən auditoriya olanda bunu deməlisən. Müharibə dövründə 44 gün ərzində 30-dan artıq müsahibələr vermişəm. Nə üçün? Çünki buna ehtiyac var idi. Çünki mən dünyaya mesajımı çatdırmaq istəyirdim. Həqiqəti və mahiyyəti çatdırmaq istəyirdim. Eyni zamanda mən demək olar ki, gündəlik olaraq bəyanatlar verirdim. Və Azərbaycan xalqına müraciətlər edirdim. Çünki xalqımız və ordumuzun buna ehtiyacı var idi. Və bilirəm ki, mənim bəyanatlarım və sözlərim ümumi qələbəmizdə çox mühüm rol oynayırdı. Ona görə də bugün mənim üçün də özəl bir gündür. Çünki mənə məlumat verildi ki, bir qrup jurnalist bura gəlib və Hikmət Acıyev mənə dedi ki, onlar mənimlə söhbət etmək istəyirlər. Mən də fikirləşdim ki, ən yaxşı yol vaxta qənaət etməklə sizin suallarınızı cavablandırmaqdır. Ona görə də mən sizə təşəkkürümü bildirirəm. Çünki siz gəlməsəydiniz, bu mətbuat konferansı yəqin ki, keçirilməyəcəkdi. Həmçinin dünya mətbuatının Azərbaycana qarşı münasibəti də dəyişir. Və mən görə bilirəm, bu dərk etmədən reallıqları başa düşməyə qədər necə dəyişir. Bunun ən yaxşı yolu bura gəlməkdir. Çünki siz nəyisə kimdənsə eşidə bilərsiniz. Düşünə bilərsiniz ki, prezident düşündüyünü deyir. Amma siz bura gəldikdə, şəhəri gördükdə, insanlarla söhbət etdikdə, nəyin doğru, nəyin doğru olmadığını biləcəksiniz. Çünki jurnalistlər bacarıqlı və ağıllıdırlar. Və siz dağıdılmış ərazilərə getdikdə, o mənzərəni gözlərinizlə görmək, deyilən, istənilən sözdən daha effektivdir. Ona görə də mən düşünürəm ki, dünya mediasının Azərbaycana qarşı münasibəti dəyişir. Mən bunu müharibə dövründə də gördüm. Mən müxtəlif şeylər gözləyirdim. Düzünü desəm, uzun müddət ərzində Azərbaycan dünyanın bir çox media qruplarının ədalətsiz hücumuna məruz qalmışdı. Burada müxtəlif məqsədlər ola bilərdi. Bəzən informasiya çatışmazlığından bu baş verə bilərdi. Amma əksər hallarda erməni lobbisinin təsiri altında bu hücumlar olurdu. Bəzilər düşünürdü ki, biz balaca ölkə olaraq özümüzü çox müstəqil aparırıq. İstənilən halda mən daha çox neqativ reaksiyalar gözləyirdim. Amma ümumi götürdüyü də, müharibə dövründə dünya mediasının münasibətini ədalətli hesab edirəm və bundan razıyam. Həm də ona görə belə düşünürəm ki, çünki biz bu müharibədə haqlı olan tələf idik. Biz sadəcə olaraq öz ərazilərimizi işğaldan azad edirdik. O ki, qaldı sizin soruşduğunuz sualın cavabına, dünya mediasının mesajım odur ki, həqiqəti desinlər, siyasi göstərişlərdən uzaq olsunlar. Nəyə görə bunu deyirəm? Çünki bilirəm ki, bəzən biz koordinasiyalı və bir mərkəzdən idarə olunan informasiya hücumuna məruz qalırıq. Məqsəd bizim nüfuzumuza xələl gətirməkdir. Fəaliyyətimizə kölgə salmaqdır. Azərbaycan və hökumət haqqında tamamilə səhv imic formalaşdırmaqdır. Ona görə də düzünü danışın. Düşündüyünüzü deyin. Nə hiss edirsinizsə onu deyin. İndi bəlkə də mənim məsləhətlərim jurnalistlər üçün o qədər də yaxşı çıxmaz. Amma müdürün dediyini həmişə yazmayın. What we are doing and to create absolutely wrong image
about Azerbaijan and its government. Ona göre de düşündüğünüzü yazmak doğrudur. Tell the truth. Tell what you seen, tell what you feel. And maybe it's not the best advice which I can give to journalists, but not always write what your bosses are telling you. So write what you think is right. Çok sağ olun Cenab-ı Prezident. Son bir nece suallarımız kalıp izninizle onları da götürerdik. Haber Global, Türkiye. Haber Global Televizyonu, Murat Karataş. Efendim, öncelikle bizi kabul ettiğiniz için teşekkür ediyoruz. Böyle önemli bir günde şehitlerimizi bir kere daha anıyoruz ve Karabağ'daki zafer için de sizi de bir kez daha kutluyoruz. Şunu merak ediyorum. Aslında bir parça değinildi bu konulara ancak Karabağ'ın yeniden inşası sürecinde birincisi Türkiye bu aşamada ne kadar yer alacak? İkinci sorum da şu, iki ülke arasındaki, iki kardeş ülke arasındaki işbirliğinin hali hazırda devam ettiğini biliyoruz. Bu işbirliği gerek savunma sanayi, gerek imar inşaat noktasında hangi aşamalarda devam edecek efendim? Sağ olun. Ben diyebilirim ki Türkiye'den olan şirketler artık bizim projelerimizde yer alıblar. Bizim için strateji önem taşıyan Füzuli-Şuşa otoyolunun inşasıyla bağlı Türk şirketleri artık faaliyettediler. Eyni zamanda Göygöl bölgesinden Kəlbəcər'e çekilen yolda da Türk şirketleri faaliyet gösterirler ve o da çok mürekkep bir zor bir araziden geçir. Orada tüneller kazılmalıdır ve artık ilkin razılaşmalar elde edilibdir. Bununla paralel olarak bildiğiniz gibi Türkiye şirketleri Azerbaycan'da bundan önce de faal idi. Devlet hattıyla icra edilen projelerde en çok yer alan Türkiye şirketleridir. Dəqiq rəqəmlər hatırlamıram, amma haradasa 10 milyard dollardan çox bir dəyəri olan projələrdə Türkiyə şirkətləri müxtəlif inşaat projələrində Azərbaycanda iştirak ediblər, Bakıda və bir çox başqa yerlərdə. Və təbii olaraq ilk kontraktları imzalayan da Türkiyə şirkətləri olub. Görüləcək işlərin həcmi çox böyükdür. Ona görə artıq bu barədə mən əziz qardaşım Sayın Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla da dəfələrlə danışmışam. Biz bütün bu işləri birgə edəcəyik və Türkiyə şirkətlərinin buradakı fəaliyyəti üçün yeni imkanlar yaranacaq. Xüsusilə nəzərə alsaq ki, inşaatda, ondan sonra altyapı işlərində və digər sahələrdə İmar sahəsində Türk şirkətlərinin çox böyük təcrübəsi var. Savunma sənayesinə gəldikdə, müharibə dövründə bütün dünya Türkiyə savunma sənayesinin kalitəsini gördü və bu artıq dünya üçün sir deyil və Türkiyə istehsalı olan savunma sistemlərindən Azərbaycan məharətlə istifadə edib və müharibədə bu bizə böyük üstünlük sağlamışdır. Müharibədən sonra da bu təmaslar davam edir. Onu bildirməliyəm ki, yeni kontraktlar imzalanıbdır və Türkiyə tərəfi ilə Türkiyədə üretilən ən çağdaş silah növlərinin Azərbaycana gətirilməsi üçün razılaşma əldə edilibdir. Yeni kontraktlar imzalanıb və bu bizim hərbi gücümüzü böyük dərəcədə gücləndirəcək və bildiyiniz kimi Türkiyə-Azərbaycan birgə hərbi tədbiqatlar da müntəzəm olaraq keçirilir. Keçən sənə pandemiyə görə biraz az keçirildi, amma 2019-cu ildə 10 dəfədən çox keçirilmişdir və bu sənə artıq Kars şəhərində keçirilmişdir. Bu sahədə də işlər aparılacaqdır. Burada bir çox sahələrdə, azad edilmiş torpaqlarda Türkiyə şirkətlərini biz görmək istəyirik. Əminəm ki, görəcəyik inşaat, imar, altyapı və tarixi abidələrimizin bərpası işlərində. Ona görə görüləcək işlər çox olacaq. Bundan sonra da bərabər
inşallah yürüyecek. Televizyonlu kanal Inter Ukrayna. Добрый день, господин президент. Спасибо за возможность лично поинтересоваться вашим мнением по интересующим вопросам. Меня зовут Роман Бачкала, телеканал Интер Украина. Как военный журналист. Хош гördü cənab prezident. Bizi maraqlandıran suallarla bağlı sizin şəxsi fikirlərinizi öyrənməyə şərait yaratdığınız üçün sağ olun. Inter kanalı Ukrayna. Районов Азербайджана с моей точки зрения она образцовая. И с точки зрения применения военных технологий. Мен һәрби журналист кими дөньяда onlarla münaqişəni işıqlandırmışam. Demək istəyirəm ki, işğal edilmiş Azərbaycan rayonlarının azad olunmasına bağlı keçirilən xüsusi əməliyyatlar mənim nöqteyi nəzərimdən nümunədir. Я уверен, что эта кампания будет во многих Və yeni hərbi texnologiyaların istifadəsi baxımından, ən əsası dinc əhali arasında itkilərin minimallaşdırılması baxımından. Azərbaycan bütün dünyaya göstərdi ki, işğal müharibəsi başa çatdı və mən əminəm ki, bu əməliyyat bir çox hərbi məktəblərdə dəstiklərə salınacaq. Bu hərbi əməliyyatları Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı da diqqətlə izlədi. Ukraynanın hərbi dairələri bu əməliyyatların nəticələrini aktiv müzakirə etdi, qiymətləndirdi. Və belə bir təəssürat yarandı ki, ola bilər səhv olsun, siz düzəlişdə edə bilərsiniz. Тем более, что теперь благодаря Азербайджану есть на кого ориентироваться, поскольку мы видим, что Bu əməliyyatlarda aerokosmik texnologiyalarda uğurun əldə edilməsində böyük rol oynadı. Cavaba görə əvvəlcədən təşəkkür edirəm. Кроме как, применяя современный опыт, по-другому мы, наверное, нашу территорию под контроль не вернём. Поэтому прокомментируйте, пожалуйста, и спасибо заранее за ответ. Спасибо большое, спасибо за ваши слова. Наших действий и хотел бы особо отметить то, что вы сказали. Sağ olun. Minimizasiya. Bizim fəaliyyətimizlə bağlı sözlərinizə görə çox sağ olun. Была одной из установок, которую я как верховный главнокомандующий давал, когда мы осуществляли освободительные действия. İstərdim xüsusi qeyd edim. Siz dinc əhali arasında itkilərin minimallaşdırılması ilə bağlı dediniz. Mən Ali Başkomandan kimi əməliyyatlar başlayandan ilk gündən verdiyim göstəriş bu olub. Əgər statistikaya baxsanız, bizim məlumatımıza əsasən qarşı tərəfdən dinc əhali arasında itkilər minimum olub. Bu 40 nəfərdən azdır. Bundan çıxış edərək deyə bilərik ki, hərbçilər arasında itkilər hardasa 6000 yarım 7000 nəfər olub. Və bundan başqa bizim müşahidələrimizə və faktlara əsasən qarşı tərəfdən dinc əhali arasında itkilərin böyük hissəsi hərbi fəaliyyətlə əlaqəli olub. Связанные с военными действиями. Они там были около артиллерийских орудий, там подносили боеприпасы, и когда мы просто эти орудия уничтожали, они просто Onlar orada artilleriya qurğuları və partlayıcılara yaxın olublar. Армянская война. Ən nə vaxt biz həmin qurğuları məhv etdik, onlar da xəsarət alıblar. Buna görə də müharibə zamanı erməni tərəfdən dinc əhali zərər görməyib. Təəssüf ki, Ermənistan tərəfi əksinə dinc əhali arasında mümkün qədər daha çox itkilərin olmasına çalışırdı. Освободительной войны, конечно, я согласен с вами, знаю, что сейчас ведущих военных специальных заведениях опыт изучается Və Gəncə, Bərdə, Tərtər və digər şəhərlərin ballistik raketlərlə bombalanması bundan xəbər verir. Azadlıq müharibəsinə gəlincə, mən sizinlə razıyam və bilirəm ki, indi aparıcı hərbi təhsil müəssisələrində xüsusi əməliyyatların keçirilməsi və bütün növdən olan silahların koordinasiyası edilməsi təcrübəsi öyrənilir. Və bu əməliyyat barəsində hər şey məlum olanda o tarixə ən uğurlu əməliyyat kimi düşəcək. Başa düşmək lazımdır ki, qarşı tərəf təxminən 30 il ərzində müdafiə xəttini çox aktiv şəkildə möhkəmləndirib.
Hətta azad olunmuş ərazilərə gedən zaman, yəqin siz də görmüşsünüz, xüsusilə Füzuli istiqamətində. Burada bir neçə müdafiə xətti var. Üstəgəl uzun müddətli atəş nöqtəsi. Nə vaxt biz ora girəndə, onlar bizi artilleri atəşinə tutsunlar. Bu, böyük cəsarət tələb edirdi. Bizim hücum dəstələrimiz onların müdafiə xəttini yararkən böyük qəhrəmanlıq göstərdi. Onlar arasında təəssüf ki, böyük itkilər oldu. Müdafiə xəttini yarmaq əsas tapşırığı idi. Niyə? Biz təxmini bilirdik, onlar bizi haradan gözləyirlər və onlar nə qəbul edəcəklər. Buna görə də biz elə yerdən girdik ki, haradan onlar bu barədə heç ağıllarına belə gətirmirdilər. Onlar hələ də başa düşə bilmirlər ki, biz Şuşaya necə girmişik. Başa düşə bilmirlər. Başqalarından soruşur, bəzən mətbuatda çıxır. Lakin nə vaxtsa başa düşəcəklər ki, bu da ayrıca tarixdir. Görünməmiş kişilik, qəhrəmanlıq, Azərbaycan xüsusi təyinatları və digər hərbi dəstələrin xüsusi təyinatlıların özünü qurban vermə tarixidir. Bu gün artıq sir deyil ki, hərbi əməliyyatlarda həmçinin sərhəd qoşunları, daxili qoşunlar, təhlükəsizlik xidməti, kəşfiyyat xidməti, Naxçıvan ordusunun xüsusi qüvvələri iştirak edib. Vahid komanda altında onların hər birinin öz tapşırığı var idi. Biz 44 gün ərzində ərazilərimizi xüsusi təyinatlıların böyük xidmətləri nəticəsində azad etdik. Həmçinin ordu korpuslarının, hansı ki ərazilərin azad olunmasında və mövqələrin tutulmasında böyük rol oynayıblar. Cəbhə aviasiyası və sizin dediyiniz kimi pilotsuz uçuş aparatları. Onlar əlbəttə ki, itkilərin minimallaşdırılmasında xüsusi rol oynayıb. Çünki əgər onlar olmasaydı, itkilər daha çox olardı. Və siz tamamilə düz qeyd etdiniz. Onlar təkcə zərbə funksiyasını yerinə yetirməyib. Həmçinin kəşfiyyat və korrektələr həyata keçirib. Və müharibə zamanı nümayiş etdirilən kadrlarda görünürdü ki, hədəf öndədir. Mərmi isə yandan gəlir. Buna görə də bütün fəaliyyətlərin kombinasiyası uğur gətirdi. Və əlbəttə ki, düzgün planlaşdırma. Sizə deyim ki, düzgün planlaşdırma olmadan bizə çox çətin olardı. Çünki orada təkcə uzun müddətli möhkəmlənmə deyildi. Həmçinin təbii relyef. Onlar dağa qalxmalı idi. Aşağıdan çıxmaq lazım idi. Şuşanın alınması ayrıca dastandı, epostu. Çünki özünlə nə götürə bilərsən, nə? Maksimum qrantamyot. Bu, görünməmiş fiziki güc hazırlığı deməkdir. Sıldırım qayalarla bir neçə istiqamətdə getmək, dərin möhkəmlənmiş yerə. Orada onların tankları var idi. Bizim isə süngü, bıçaq və yüngül silahlarımız var idi. Hərdən mən özüm də ekspertlərin fikirlərini müşahidə edirəm. Əlbəttə, hər kəsin öz fikri var. Bu da başa düşüləndi. Çünki ekspert hərbi fəaliyyətin bütün mənzərəsini görə bilməz. Lakin mən sizə deyim, o elementlərdən heç biri ayrılıqda vahid komanda planı olmadan biz qələbəni təmin edə bilməzdik. Məhz kəşfiyyat qüvvələri, artilleriya, pilotsuz aparatlar, həmlə, kamikadze aparatları, xüsusi təyinatlılar və ordu korpuslarının düzgün kombinasiyası. Bütün bunlar qələbəyə gətirdi. Vaxt gələcək bütün sirlər açılacaq. İnformasiyalar da daha çox olacaq. Lakin düşünürəm ki, baş verənlər düzgün nəticələr çıxarmağa kifayət edər. Будет сниматься гриф секретности и больше будет информации. Но думаю, даже то, что произошло, уже дает достаточную почву для. Bir daha şəhərinizə görə təşəkkür edirəm. Спасибо еще раз за ваши комментарии. Middle East Eye, United Kingdom. Merhaba Sayın Cumhurbaşkanı.
Merhaba Sayın Cumhurbaşkanı. Öncelikle çok teşekkür ediyoruz soruları bu kadar uzun süre cevapladığınız için. Benim aslında iki tane sorum var. Bir tanesi Karabağ'da kurtarılan bölgelerin yeniden inşası için ne kadar para harcanacağını düşünüyorsunuz? Yani bir hesap var mı ortada? Toplamda kaç milyar dolar tutacağına dair? İkincisi ise uluslararası medyada sizin Türkiye ve İsrail arasındaki ilişkilerin düzeltilmesi için arabulucu olduğunuza dair haberler çıktı. Bununla ilgili bir yorumunuz var mı? Bizim indi bu ile nazarda tuttuğumuz yatırım planında 2.2 milyar dolar para nazarda tutulur. Ben kaydettiğim kimi onun haradasa yarısı indi bölünüp yarısı bölünmemiş kalır. Bunu hesaplamak çok zor çünkü bu görülecek işlerin hacmine bağlıdır. Ve biz bu torpaqlara yeni gelmişiz. Hele ki tam analiz yani tahlil aparılmamıştır. Ve bu tahlil aparılandan sonra elbette ki daha dakik rəqəmlər çıkacak. Ancak şüphesiz bu bir neçe milyar dolar vesayet tələb edəcək. İndi təsəvvür edin ki, biz 3 havalimanı inşa edirik. Biz deməli 100 kilometrlərlə dəmir yolu çəkməyə başlamışıq. Bəlkə minlərlə kilometr otoyol çəkiləcək. Həm şəhərlər arası, həm köylər arası bütün köylərə asfalt yolu yapılacaq. Elektrik enerjisi bütün bölgələrdə bu ilin sonuna qədər bütün projeler icra ediləcək. Ondan sonra içməli su və bununla bağlı işler, tarım işlerinin aparılması üçün, ondan sonra 1 milyon insanı ora qaytarmaq üçün nə qədər inşaat işleri aparılmalıdır. Okullar, hastahanalar, spor tesisleri, ondan sonra mədəniyyət ocaqları hesablamaq çox çətindir. Ona görə biz hər il üçün müəyyən büdcə ayırdıq və 2.2 milyar dolarlıq büdcə o da son rəqəm deyil. Əgər biz görsək ki, bu səniyə bu yetmiyor, biz əlavə edərik. Çünki bugün bizim Qarabağın bərpasından başqa önəmli bir işimiz qalmadı. Çünki əsas altyapı projeləri artıq gerçəkləşdi. Ve ülke karşısında duran çok ciddi inşaat projeleri de yoktu. Ona göre bütün gücümüzü biz oraya yöneldirik. Ve tabii ki görülecek işler arasında özel yatırımlar da önemli yer tutmalıdır. Eğer mesela bərpa olunan, yenilenen enerji növlerini özel qurumlar öz üzerlerine götürürlerse tabii ki devletin boynuna düşen yük daha az olacak. Her halda burada kalite önemlidir, zaman önemlidir ve elbette ki masraflardan semereli istifade etme. Ara buluculuğa geldikte Azerbaycan bölgede işbirliği sağlayan bir ülke kimi tanınır ve bizim hiçbir ülkeyle hiçbir sorunumuz yoktur. Məhz buna göre koşulmama hərəkatına biz yektil səslə 120 ölkənin, 119 ölkənin səsiylə seçildik. Halbuki qoşulmama hərəkatında elə ölkələr var ki, bir-biriyle yola getmirlər. Onların arasında ciddi ihtilaflar var. Amma onların hər biri Azərbaycanı dəstəklədi. Çünki bizim çox səmim siyasətimiz var və hər bir ölkəylə biz səmərəli işbirliği qurmaq fikrindəyik, bunu edirik. Ona göre ister istemez Azerbaycan dünyada bir buluşma noktası kimi tanınır. Təsadüfi değil ki, mesela şimdi müharibədən, bu Covid'den evvel NATO ve Rusya hərbi başkanlarının görüşleri məhz Bakıda keçirilirdi. Rusya başqərargah yani Genelkurmay başkanı ve NATO'nun silahlı deməli qüvvələrinin başkanı Bakıda görüşürler. Neden Bakıda görüşürler, başka yerde görüşmürler? Çünkü inan var. Artık bu imajı biz kazanmıştık. İnan var, itimat var ve hürmet var. Ve bilirler ki bizim sözümüz imzamız kadar
kuvvetlidir. Diğer önemli hadiseler baş verir ve müharibeden sonra bazı aralarında ihtilaflar olan ülkeleri bir araya getirmek için Azerbaycan çaba xərcləyir. Nə üçün biz bunu edirik? Biz istəyirik ki, istiqrar olsun, barış olsun, ədavət olmasın, risklər azalsın. Biz bu bölgədə yaşayırıq. Azərbaycanın içində hər hansı bir təhlükə, risk mənbəyi yoxdur. Müharibənin əvvəlində də, əvvəl də yox idi, indi də yoxdur. Nə ola bilər bizim üçün, yəni baş ağrısı nə yarada bilər? Bizim hüdudlarımızın kənarında, dışında müəyyən gərginlik. O bizə problem gətirə bilər, həm siyasi, həm iqtisadi. Bunu aradan qaldırmaq üçün nə etmək lazımdır? Çalışmaq ki, ölkələri barışdırmaq. Xüsusilə, bəzi hallarda, bilirsiniz, emosiyalar üstünlük təşkil edir. Bəzi hallarda hansısa bir ifadə edilən, tələffüz edilən söz düzgün qəbul edilmir, yaxud da ki, yanlış anlaşılır. Yəni, bütün bu emosional deməli, məsələlərdən masamızı təmizləməliyik və mahiyyətə baxmalıyıq. Mahiyyətdə nə var? İki ölkə arasında, məsəl üçün, hər hangi bir ölkə arasında hansı ciddi, əsaslı ihtilaf var? Əgər varsa, gəlin bunu çözək. Yoxdursa, o zaman Azərbaycan kimi ölkənin, necə deyərlər, fəaliyyəti, əməyi yerində ola bilər. Bundan artıq mən deyə bilmərəm, yəqin ki, siz də anlayırsınız nə görə. Ancaq mən hesab edirəm ki, dostlarımız arasında dostluq olarsa, o həm dostlarımız üçün, həm bizim üçün daha yaxşı olacaq. Cənab Prezident, son 3 sualımız qaldı izninizlə. Deməli, Inter kanal, televizyonu kanal Inter Ukrayna. Вы задали вопрос? Да. Channel 5 Украина. Канал 5 Украина. Hər vaxtınız xeyir, cənab prezident. Yevgeniy Kitayeva, 5-ci kanal Ukrayna. İlk olaraq bugünkü faciə günü ilə əlaqədar başsağlığımı çatdırmaq istəyirəm. Мой вопрос будет касаться Mənim sualım UN formatında 4 ülkənin əməkdaşlığı məsələsini əhatə edir. Bilirik ki, bu format 90-cı illərin sonlarında təsis edilib və bu əməkdaşlığın siyasi vektorunda bildirilir ki, bu təşkilata üzv olan 4 ölkə həmin dövlətlərin ərazisində münaqişələrin həllində bir-birinə qarşılıqlı şəkildə yardım etməlidirlər. Bu formatın yaradılmasından artıq 20 il ötür. Çox şey dəyişib. Ukraynada 7 ildir ki, müharibə davam edir. Azərbaycan öz ərazilərinin bir qismini qaytarmağa nail olub. Siz UN təşkilatına üzv ölkənin prezidenti kimi bu dövlətlərin gələcək əməkdaşlığını necə görürsünüz? Və bu sual deyil, sadəcə dəstəkdir. Mənim həmkarım Şuşanı görməyi çox istəyir. Yaxşı, çox sağ olun. Birinci söyləmək istərdim ki, Azərbaycan öz xarici siyasi fəaliyyətinə daim sadiq qalıb. Mən öz çıxışlarımda daima xarici siyasətimizin əsaslarına toxunuram. Bizim xarici siyasətimiz çox açıq və prinsipialdır. Xarici siyasətimizdə hansısa məxfi məqamlar yoxdur. Çünki o bizim milli maraqlarımıza əsaslanır və sadəcə əməkdaşlığın gücləndirilməsinə istiqamətlənib. Güam təşkilatına gəlincə, siz də qeyd etdiniz ki, artıq o 20 ildir fəaliyyət göstərir. Yəqin onun necə təşkil olunduğunu xatırlayırsınız. Və sonra onun üzvlərinin tərkibində bu və ya digər siyasi konyunkturadan asılı olaraq müəyyən dəyişikliklər oldu. Azərbaycan hər zaman təşkilatın əsas prinsiplərinə sadiq olub. Bütün üzv dövlətlərin ərazi bütövlüyünə və suverenliyinə dəstək göstərmişik. Biz bunu hər zaman müxtəlif təşkilatlarda, müxtəlif səviyyələrdə keçirilən səs vermələrdə bəyan etmişik. Praktik səviyyədə nümayiş etdirmişik. В различных международных организациях.
Eyni zamanda söylemeye lazımdır ki, Güam Təşkilatının üzv dövlətlərin ərazi bütövlüyü müstəvisində möhkəmlənmiş mövqeyi var ki, bu bizim münasibətlərin əsas təməl daşını təşkil edir. BMT və digər xarici təşkilatlar çərçivəsində keçirilən səsvermələrdə Azərbaycan həmişə Gürcüstan, Moldova və Ukraynanın ərazi bütövlüyünə dəstək göstərib. Və göstərir də. Biz də hər zaman onlar tərəfindən də öz ərazi bütövlüyümüzə dəstək görmüşük. Guamın daha fəal və daha pasiv olduğu vaxtlar olub. Tam açıq söyləmək istəyirəm ki, əksər hallarda bu Ukrayna tərəfinin mövqeyindən asılı olub. Çünki Guam təşkilatında Ukrayna ən böyük ölkədir, böyük potensialı olan dövlətdir. Və müəyyən dövrlərdə də Guamın aktivləşməsi və ya pasivləşməsi Ukrayna rəhbərliyindən asılı olub. 17 ildir prezident postunda hakimiyyətdə olan veteran kimi bütün bunlar mənim gözlərimin qarşısında baş verib. Mən bu təşkilatın fəaliyyətinin bütün məqamlarını, Bakı, Gürcüstan, Moldova və Ukraynada keçirilən çoxsaylı zirvə toplantılarını çox yaxşı xatırlayıram. Ukraynada Guama qarşı maraq azalırdısa, o zaman təşkilat sönürdü. Maraq artırdısa, təşkilat çiyinlərini biraz qaldırırdı. Buna baxmayaraq, siyasi hakimiyyətə gəlincə, məncə biz bütün rəhbərlərin vaxtında bu prinsipləri qoruya bilmişik. Hesab edirəm ki, bu artıq özünü doğruldub. Gələcəkdə təşkilatda nəyi görmək istərdik? Bu proqnozlardan da, planlamadan da böyükdür. Mən daim konkret qısa müddətli, orta müddətli, uzun müddətli məqsədlər əsasında irəliləməyin tərəfdarıyam. Məncə bizdə bu çatışmır. İndi siz məndən bu məqsədlər barədə sorsanız, yəqin ki, cavab verməkdə çətinlik çəkəcəm. Amma bugün çoxtərəfli əməkdaşlıq imkanları mövcuddur. Məsələn, nəqliyyat sahəsi. Biz bu Guam formatında bu potensialdan istifadə edirikmi? Əlbəttə ki, yox. Biz bundan iki tərəfli, ən yaxşı halda üç tərəfli formatda istifadə edirik. Ondan sonra bu hissələri konstruksiya kimi bir yerə toplamağa çalışırıq. Ancaq sistemli yanaşma nümayiş etdirsək, yeni nəqliyyat dəhlizlərini nəzərə alsaq, Xəzər dənizi, Qara dəniz regionunda nəqliyyat logistika sahələrində perspektivli istiqamətləri görə bilərik və digər başqa imkanlar da ola bilər. Hər şey bizim tərəfdaşlarımızın gələcək fəaliyyətindən asılı olacaq. Çox da dərin şərhlər vermək istəmirəm. Amma bəzən hakimiyyətlərin tez-tez dəyişməsi ona gətirib çıxarır ki, yeni iqtidar bütün bunları yenidən düşünməli olur və yenidən öz prioritetlərini müəyyənləşdirir. Və Guam bu prioritetlərdə harada dayanır? Və hər şey müəyyənləşdikdə yenidən təzə hakimiyyət formalaşır. Ona görə də biz daim bu təşkilatın sabit üzvü olmuşuq. Bu gün də belə davam edirik. Yeni Şafak qəzetəsi Türkiyə. Benim tek bir sorum var. Türk Silahlı Kuvvetleri ile birlikte yaptığınız faaliyetlere ilişkin olarak ilk günden itibaren Karabağ'da gözlemin sağlanmasında ortak faaliyetler yürütüleceğini açıkladınız. Bir ortak merkez kuruldu. Rus askeri ile Türk askeri orada faaliyet yürütüyor. Sahada mayınlı arazilerin temizlenmesi konusunda da ortak faaliyetleri görüyoruz. Bunların dışında Azerbaycan ordusuyla Türk ordusunun diğer ortak faaliyetleri nedir yönettiğiz? Ve ilerleyen dönemde herhangi bir aksilik yaşanması halinde ortak devriyeler ya da tehdidin karşılanmasına yönelik Türk askerinin daha büyük görev alması, daha fazla görev alması mümkün mü? Bunu sormak istiyorum. Teşekkür ederim. Sağ olun.
Türk Silahlı Qüvvətləri ilə Azərbaycan Müdafiə Nazirliyi arasında iş birliyi uzun tarihə malikdir və bütün dövrlərdə Türkiyə və Azərbaycan Silahlı Qüvvələri bir yerdə olublar və mən sualların birinə cavab verərkən dedim ki, təkcə 2019-cu ildə ondan çox birgə hərbi tədbiqat keçirildi həm Bakıda, həm Azərbaycanda, həm Türkiyədə. Və bu ildə artıq birinci tədbiqat keçirildi. Ortaq mərkəzin yaradılması Türk Silahlı Qüvvələrinin Qarabağ bölgəsinə gəlməsi deməkdir. Azərbaycan torpağına gəlməsi deməkdir. Və bu, hesab edirəm ki, tarixi hadisə sayıla bilər. Və bu bizi çox məmnun edir. Və qeyd etməliyəm ki, Türkiyə-Rusiya Birgə Monitoring Mərkəzinin yaradılması bizim müştərək, üç ölkənin müştərək qərarıdır. Ermənistan sadəcə olaraq bununla razılaşmalı oldu. Çünki 10 Kasım bəyanat imzalananda Ermənistan o durumda deyildi ki, buna etiraz etsin. Ermənistan, necə deyərlər, öz hayındaydı. Ona görə, əgər başqa bir siyasi və hərbi durum olsaydı, Ermənistan buna etiraz edərdi. Ancaq buna etiraz edə bilmədi və biz də söylədik ki, bu mərkəz Azərbaycan ərazisində yaradılır. Ermənistanın nə əlaqəsi var bu işlərə? Ona görə bu mərkəzin yaradılması, hesab edirəm ki, tarixi hadisə sayıla bilər. Bundan başqa siz də qeyd etdiyiniz kimi mən də söyləmişdim ki, Türkiyədən böyük heyət gəlmişdi, 100 kişidən ibarət, 100 kişidən çox heyət, maynlardan təmizləmə işləri və təlim kursları aparılmışdır və bu fəaliyyət davam etdirilir. Bundan sonra müxtəlif sahələrdə, hərbi sahədə iş birliyimiz davam etdiriləcək. Mən müharibə dövründə demişdim ki, və bu hər kəsə bəllidir ki, Türkiyə ordusu dünya çapında ən güclü ordular sırasındadır. NATO-da güc baxımından ikinci ordudur və biz də Azərbaycanda Türk ordusunun kiçik modelini yaratmaq əzmindəyik. Və artıq bu sahədə əməli praktiki işlərə start verildi. Müharibə dövründə biz yeni təcrübə topladıq. Çünki bizim ordumuz demək olar ki, müharibələrdə iştirak etmirdi və sadəcə olaraq bu sahəyə nəzəri baxımdan necə də yaxınlaşırdı, yanaşırdı. İndi müharibə çox böyük bir təcrübədir və bu təcrübədən biz düzgün nəticə çıxartmalıyıq. Böyük uğurlarımız olubdur. Eyni zamanda müharibə dövründə müəyyən çatışmamazlıqlar da olubdur. Bunu da biz gizlətmirik. Və müharibə dövründə Ali Başkomandan kimi qəbul etdiyim qərarlar, o cümlədən hərbi personellə bağlı qəbul edilmiş qərarlar məhz onu göstərir ki, müəyyən problemlər də üzə çıxmışdı, amma biz onları həll etdik. Türkiyə-Azərbaycan arasında çox geniş qanunvericilik bazası var. Bir çox sənədlər, anlaşmalar imzalanıb. Onların arasında elə sənədlər var ki, orada qarşılıqlı hərbi yardım məsələləri də təsbit edilir. Çünki buna əmin olmaq üçün bir çox faktorlar, amillər var. Və müharibə dövründə ilk günlərdə, əziz qardaşım, Sayın Cumhurbaşqanının açıqlamaları ki, Azərbaycan yalnız deyil, Türkiyə Azərbaycanın yanındadır, bir çoxları üçün bir mesaj oldu, siqnal oldu ki, kənarda durun, müdaxilə olmayın, Azərbaycana mane olmayın. Bu mesajlar idi. Türkiyə Savunma Bakanı Sayın Hulusi Akar, Dışişlər Bakanı Sayın Məmməd Çavuşoğlu, digər yüksək vəzifəli yetkililər bir mənalı olaraq Azərbaycana dəstək verdilər. Bu, bizə çox böyük siyasi və mənəvi dəstək oldu. Eyni zamanda bütün dünyaya bir siqnal oldu ki, kənarda durun, müdaxilə etməyin. Və bugün də bu davam edir.
Türkiye ve Azerbaycan iki kardeş ülke kimi dünya çapında birbirine en yakın olan ülkelerdi. Bizim askeri işbirliğimiz günden güne möhkemlenir. Türkiye'den yeni silahların alınması istikametinde işler aparılır. Bu haqda mən artıq məlumat verdim və o silahlar yaxın zamanlarda gələcək. Bizim ordumuz daha güclü, daha çağdaş olmalıdır və Türk Silahlı Qüvvələrinin modeli bizim üçün ən məqbul modeldir. Bu istiqamətdə də bərabər çalışacağıq bundan sonra. Cənab Prezident, sonuncu sualımız Sözcü Nəşri Türkiyə. Sayın Hacıyev'e teşekkür ediyorum. Beni sonunda sonuna bıraktığı için. Cumhurbaşkanım, öncelikle Türk halkı olarak kazandığımız zaferden dolayı büyük gurur duyduk. Zafer konuşmanızı da zevkle izledik. Benim sorum, Azerbaycan'la Ermenistan arasındaki ilişkiler normalleştikten sonra Türkiye Ermenistan sınırını açarsa tepkiniz ne olur? Teşekkür ederim. Biz Türkiye devletine bütün gösterdiği desteğe göre teşekkürümüzü bir daha bildiririk ve aynı zamanda sınırların bağlı olması elbette ki kardeşlik remziydi, kardeşlik adımıydı. Türkiye Ermenistan'la sınırlarını 1993 yılında bağlamıştır. Kəlbəcər işğal altına düşəndən sonra, məhz buna görə. O vaxta qədər Türkiyə ilə Ermənistan arasında sınırlar açıq idi. Və Türkiyə Ermənistanı rəsmən tanıyan ilk ölkələrdən biri olmuşdur. Və Ermənistanın bağımsızlığının ilk günlərindən Türkiyə Ermənistanla normal ilişkilər qurmaq fikrində idi. Əfsuslar olsun ki, Ermənistanda anti-Türkiyə təbliğatı həddindən artıq güclüydü və bugün də bu davam edir. Türkofobiya orada rəsmi ideologiya çevrilib və Türkiyəni və Azərbaycanı onlar hər zaman düşmən sayıblar. Və sınırların bağlanması Azərbaycana göstərilən o vaxt dayanışma aktı idi. İndi münaqişə başa çatdı. İndi Azərbaycan öz torpaq bütövlüyünü bərpa etdi və əlbəttə ki, bölgədə yeni vəziyyət yaranmışdır. Ancaq eyni zamanda Ermənistanın Türkiyə qarşı iddiaları hələ də qüvvədədir. Baxın, müharibədən əvvəl Ermənistan Cumhurbaşqanı nə söyləyirdi? Söyləyirdi ki, bu Sevr müqaviləsinə yenidən baxılmalı. Yəni, Türkiyə ərazi iddiası var. Ermənistanın ana yasasında Türkiyə qarşı ərazi iddiası var. Onlar bundan əl çəkməlidirlər. Bütün dünyaya Türkiyə qarşı çirkin kampaniya aparırlar. Sözdə o dırnaq arası soyqırımını müxtəlif ölkələrin parlamentlərində qəbul elətdirirlər. Və belə düşmənçilik, siyasət nə qədər davam edə bilər? Onlar, necə deyərlər, ağlını başına yığmalıdır. Türkiyə kimi böyük ölkəyə ərazi iddialar irəli sürmək özünə qəsdir, axmaqlıqdır. Biz, əlbəttə ki, yeni vəziyyəti nəzərə alaraq, Türkiyə-Ermənistan ilişkilərinin normallaşmasına da olumlu baxırıq. Bu ilişkilərin normallaşması üçün bizim hər hansı bir indi xüsusi fikrimiz yoxdur və Türkiyə özü müəyyən edəcək nə zaman bu sınırlar açıla bilər, nə zaman ilişkilər normallaşa bilər. Hər halda Azərbaycan tərəfindən buna hər hansı bir mənfi fikir verilməyəcək. Çünki hesab edirəm ki, bölgənin istiqrarı üçün, uzun müddətli barış üçün bütün ölkələr arasında münasibətlər normal olmalıdır. Baxın, biz indi nədən danışırıq? Deməli, Ermənistan-Azərbaycan sınırının açılmasından bəhs edirik.
Yani Ermenistan-Azerbaycan sınırı açılırsa Türkiye-Ermenistan sınırının bağlı kalmasında tabii ki ihtiyaç kalmır. Ve eğer bu koridorlardan bir söhbət ediriksə, Zengezur koridorunu gerçekleştirmek istəyirsə tabii ki Türkiye-Ermenistan sınırı da açılacaktır. Ama bu tabii ki Türkiye'nin öz kararıdır. Herhalde bir aldaki siz menden bunu soruşursunuz. Azerbaycan tarafından bu meseleyle bağlı her hansı bir xüsusi mövqeyi yoxdur. Bir de ki Türkiye'nin xeyrine ne olacaksa bu bizim de xeyrimizdir. Cənab Möhtərəm Cənab Prezident, size artık dərəcədə təşəkkür edirik. Gərgin qrafikinizdə 4 saat bizə 4 saatdan artıq bizə vaxt ayırdınız. Dünya media 35-dən artıq dünya mediasının 50-yə yaxın sualını cavablandırırız. Buna görə sizə artıq dərəcədə təşəkkür edirik. Sağ olun. Təşəkkür edirəm. Mən də sizə təşəkkür bildirirəm ki, siz mənim sözlərimə diqqətlə qulaq astınız və hesab edirəm ki, həm mənim üçün, həm sizin üçün də bu mətbuat konfransı çox faydalı oldu. Mən sizin vasitənizlə sizin ölkələrinizdə yaşayan insanların diqqətinə Azərbaycan xəqiqətlərinin bir hissəsini çatdıra bildim və əminəm ki, belə səfərlər tez-tez həyata keçiriləcək. Çünki siz indi dağılmış yerlərə səfər etdiniz, baxdınız, bir müddətdən sonra siz o yerləri bərpa edilən yerlər kimi görəcəksiniz. Prezident İlham Əliyevin yerli və xarici media nümayəndələri üçün mətbuat konfransından hazırlanmış 7-ci xülasəni diqqətinizə çatdırdıq.